Qarabağ Dirçəliş Fondunun Qarabağ Center internet resursunun təqdimat mərasimi keçirildi. Təqdimat mərasimində Qarabağ Dirçəliş Fondunun İdarə Heyətinin sədri Rəhman Hacıyev, İqtisadiyyat Naziri Mikail Cabbarov, Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev, Qaçqınların və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Rızayev, Milli Məclisin deputatları və ictimaiyyət nümayəndələri iştirak etdilər. Tədbirdə Qarabağda dağıntıların və zərərin miqyası haqqında video çarx nümayiş etdirildi. Tədbir iştirakçıları layihə ilə bağlı foto sərgi ilə tanış oldular.